Salam, axşamınız xeyir, xoş gördük əziz tamaşaçılar. Axşamınız xeyir olsun. Əgər xatırlayırsınızsa, keçən verişlərimizin birində Zülfiyə xanım gəlmişdi bu studiyaya. Öz bacısını axtarırdı və tək bacısını axtarmırdı. O bacısının bütün ailəsini axtarırdı. Hansı ki, Cəmilə öz ailəsi ilə qızları Rəqsanə, Əfsanə, oğlu Suraç və həyat yoldaşı Nazim ilə birlikdə İrkutsk vilayətinə getmişdi. Amma 2005-ci ildən sonra demək olar ki, bu ailədən heç bir xəbər alınmamışdı. Uzun bir axtarış apardıq, uzun bir yola çıxdıq, əziz tamaşaçılar. Və bugün neçə illərdir ki, yoxa çıxan, belə deyək, itkin düşən bu ailə ilə bağlı bizim xəbərimiz var. Ona görə diqqətli olun, kanalı dəyişməyin. Bugün Zülfiyə xanıma bizim verəcək xəbərimiz var və beləliklə siz Oksigen Klinik Xəstəxanasının baş sponsorluğu Karolina Valyan və təbii sakitləşdirici Sedaflor B-nin sponsorluğu ilə verilişimizə baxırsınız. Təbii ki, hər zamanki kimi bizim studiyamızın çox dəyərli qonaqları var. Qulu Məhərrəmli, əməkdar jurnalist, filologiya elmləri doktoru, professor. Baba Vəziroğlu, şair, əməkdar incəsənət xadimi. İsaxan Vəliyev, Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə, Hüquq, Sosiologiya İnstitutunun şöbə müdiri, hüquq elmləri doktoru, professor. Tamaşaçıların içərisində də mənim qonaqlarım əyləş. Mehriban Rzayeva, psixolog. Təbriz Şirvani, bədii qiraətçi və həmkarım Aynur Qurbanqızı. Bəlkə də Zülfiyənin bizə o müraciəti ki vardı, bu studiyadakı çıxışı ki vardı, bəlkə də bir çoxları baxmayıbdı. Mən istəyirəm ki, baxmayanlar üçün də bir xatırlatma olsun bu və həmin o qısa xatırlatmanı diqqətinizə çatdırırıq. Buyurun. Mən Fətullayeva Zülfiyə Fətulla qızı, Neçələr ayının Bankə qəsəbəsindən gəlmişəm. Mən bacımı və bacımın ailəsini axtardım. Axırıncı dəfə 2005-ci ildə bacımla mən danışdım. Dedim ki, Cəmilə, mamanın gözü operasiya olacaq. O mənə dedi ki, bacım, biz yerimizi dəyişirik, başqa bir evə köçürük. Daimi Rasiyan cürbəcür şəhərlərində ailəsi ilə bir yerdə yaşayıblar. Ufada yaşayıblar, Yaroslavyada yaşayıblar. Axırıncı məkanları İrkutsk vilayətinin Usoli Sibir şəhərində yaşayırdılar. Odur ki, sizə heç bir zəngzad eləyə bilməyəcəm. Nigaran qalmayım. Evə tam yerləşəndən sonra biz sizə harada yaşadığımızı, telefon nömrələrimizi hamısını verəcəyik. Və o vaxtdan bu vaxta kimi bir dənə də cavab ola bilmir. Mama can verəndə mən başa düşmürdüm ki, bu ana ölmək istəyir. Yaşlı bir qadın gəldi qonşudan. Tez dedi Zülfiyə, gətir Cəmilənin uşaqlarının şəklini qoy. İnanın ki, onun şəklini sinəsinin üstünə qoyan kimi uşaqların Cəmilənin. Mama o dəqiqəcə də gözün yumdu. Zülfiyə, bacın gələ elə də kasıb ailə olmur, hə? Xeyr, çox imkanlı idilər. Çox imkanlı ailə oldular. Tacikistana mal aparıb gətirilmişlər. O nə malıymış, nə satırmışlar? Bacım gəlin özlərinin bazarda yerləri var idi. Oradan, valla Tacikistanda nə bilim, qarpızdan, yemişdən, yəni İrkutskıda az tapılan bir produkt deyimi, nə deyimi, elə bir şeylərlə məşğul olurdular. Bir dəfə evlərin də yarıblar, eləmi? Olub. Artıq gələn ay mamamın bir ili tamam olacaq. Cəmiləni istəyirəm. Heç olmasa onun ruhu şad olsun deyən Cəmilənin tapılmağın. Ya bircə səsini...
Amma mən deyərdim ki, məni ən çox, bəlkə də bu sən axtaramın fəaliyyəti dövründə ən çox incidən, mənim qəlbimi titrədən 4-5 taledən biri bu ailə ilə bağlı araşdırmalarımız ki, sona çatan çatdı. Bax, o zaman hiss etdim ki, bəli, bu ailənin taleyi, bu ailənin yaşadığı böyük bir faciə mənim də qəlbimi titrətdi. Bəli, Zülfiyə xanım studiyadadır. Buyurun studiyaya. Bir ildə ananız rəhmətə gedib, Zülfiyə xanım. 10 gündən sonra ili tamam olacaq. Deyirdiniz ki, mən istəyirəm ki, heç olmasa anamın ilində bacım Cəmiləni və onun ailəsini tapım. Bəli, çox istəyərdim. Anamın ruhu şad olsun deyəni istəyərdim. Nazimin qohumları var burada. Bəli, bacılar da var. Çünki biz qeyd edəyim ki, həm Cəmilənin bacısı Zülfiyə bizə müraciət etmişdi. Eyni zamanda bir neçə ay, hətta mən deyərdim ki, səni axtarıram. Yenicə, bax belə deyək, fəaliyyətə başlamışdı. Nazimin bacılarından bizə məktub gəlmişdi. Onlar da qardaşlarının axtarışına çıxmışdı. İki ailə bir-birindən xəbərsiz axtarırdılar. Mikrofonu zəhmət olmasa verək. Nazimin bacıları burada əyləşib. Mənəxvə Zəminə, Gülalı qızı. 93-cü ildən axtarırıq Nazimi. 93-cü ildə? Bəli. Biz 93-cü ildə Nazimdən heç bir xəbər bilmirik. Amma Zülfiyə xanım gil, yəni 2005-ci ilə qədər əlaqəniz olub. Hətta 2001-ci ildə kiçik toyu, Suracın kiçik toyu Azərbaycanda olub, elədir mi? Siz qardaşınızın övladının kiçik toyunda iştirak etməmişdiniz? Xeyr, 93-cü ildən bu yanacan 19 il eləyirdə biz ona heç bir xəbər bilmədik. Amma siz yəni tanıyırdınız Cəmilə kimin qızıdır, hansı evdədir? Anası, bacısı, yəni... Hepsini tanıyırdı. Çox maraqlıdır, yəni. Yəni, onda belə çıxır ki, siz bu ailə ilə bütün əlaqələri kəsmişdiniz. Yəni, Cəmilənin ailəsini nəzərdə tuturam. Onlar gedəndən sonra... Çox mən deyərdim ki, faciəli bir talə yaşayıbdır Cəmilə. Qızı ağır xəstə olub, elədir? Bəli. Cəmiləni İrkutskiyə aparan əfsanənin həyatıdır. Əfsanənin həyatındakı, anadan gəlmək içindəki şikəslik olub. 4 il yataq xəstəsi olur, 4 yaşına qədər əfsanə yataq xəstəsi olur və bir gün Nazim hərbi xidmətdən geri qayıdır, deyir ki, mən sənin övladını sağaldacam, ayrıl, mənə qoşul, İrkutskaya gedir. Və deməli, Cəmilə öz övladını xilas etmək üçün, öz balasını ayağa qaldırmaq üçün bir ana buna razı olur. Övladlarını da götürüb bir gecə qoşulur Nazimə və İrkutskaya gəlir. Hətta birinci həyat yoldaşından da boşanmayıb. Yaxşı, Nazim 93-cü ildən yox idi, xanım. 93-cü ildən sonra haralara müraciət etdiniz qardaşınızın axtarışı ilə bağlı? Biz həmin ünvana neçə dəfə məktub yazdıq. O, əvvəl ki, bizə əvvəl yaşadığı ünvan. Yaşadığı yerdən məktub ki, gəlirdi. Həmin yerə məktublar yazdıq. Sonra telefon nömrəsi var idi. Telefon nömrələrinə zəng elədik, oradan heç birinə məktub cavabı gəldi. Zülfiyə xanım gəlinə necə əlaqə qurub soruşdunuzmu ki, mənim qardaşımdan nə xəbər var? Bəlkə onlar da gəlirdilər də, hə, əvvələcən var idi, sonradan xəbər tutmadığı yox. Atam Nazim deyə rəhmətə getdi, anam da ki, onu axtarır, nə bilim, çox pis vəziyyətdədir, gözləri görmür, yeriyə bilmir. Zülfiyə xanım. 93-dən xəbər tuta bilmirlər. Niyə onlara bu xəbəri vermirdiniz ki, onlar sağdır? 2005-ci ilə qədər bacınızla əlaqəniz olub, sizə pul göndərib, qardaşlarınıza kömək eləyib. Hər dəfə, mənim qardaşlarım da orada gediblər, ora yəni. Nazimlə ailə kimi bir yerdə yaşayıblar. Getdikləri ildən də bir dənə oğlanları, evladları dünyaya da gəlir. Bəli, Surac adında bir oğlu var. Düzdür, bacım ailəsindən, yoldaşından, birinci yoldaşından ayrılmasa da 8 ay anamın evində qalıb. Yəni, anam da istəyirdi ki, onlar təzdən barışsınlar, iki evladlarının xətirinə. Amma bu Nazim bizə gəlib gedə-gedə, yəni onda da o Nazimin yük maşını var idi özünün. Bir dayısı gəlini kimi, kömək eləmək kimi gəlib gedirdi. Yəni, bunların arasında nə olub, nə olacağını biz bilmirdik. Sevgi olmayıb, qoy hər kəs... Qətiyyə olmayıb. Yəni, bilirsiniz, bu bütün, yəqin ki, sizin qohum əqrabanız da baxacaq. Aydınlıq gətirim ki, bilsinlər, heç bir sevgidən söhbət gedə bilməz. Cəmilə öz övladını xilas etmək üçün
Nazimin verdiği vədlərə inanıb və İrkutskaya gedib. Yalnız bu. Amma İrkutskada nələr baş verib? Bu ailə hardadır? Bütün bunlar biraz sonra, əziz tamaşaçılar, sizin diqqətinizə çatdırılacaq. Çünki bizim araşdırmalarımız yekunlaşıbdır. Yekunlaşıbdır. Sadəcə mən bu ailəyə səbir diləyirəm. Çünki həqiqətən də çox böyük bir faciə yaşayıb bu ailə. Yəni, çoxlarının düşündüyü kimi heç də o ailə İrkutskda xoşbəxt, gözəl, hər kəsdən, belə deyək, bütün o dərdlərdən, problemlərdən uzaq bir həyat keçirməyib. Sağdılarmı? O ailənin hansı üzvləri sağdı, bugün hardadılar? Bütün bunlar biraz sonra sizin diqqətinizə çatdırılacaq və bizim növbəti bir qəhrəmanımız var. Səməd Əhədoğlu Seydov Bərdədən gəlib, əziz tamaşaçılar, öz qardaşını axtarır. Buyurun Səməd studiyaya. Qardaşım Hadını axtarıram. Qardaşım Hadı 1992-ci ildə Donetsk şəhərinə ata qohumumuz Lahidinin yanına getmişdir. Keçmiş polis işçisi olmuşdur Lahidi. Və polis işçisindən çıxarından sonra evində şirniyyat sexi açmışdır. Qardaşım ora işləməyə getmişdir və həmçində mənzil başına çatmışdır. 2-3 aydan sonra məlumat gəldi ki, qardaşın adı darıxır, Səmədlə danışmaq istəyir. Mən xəbər göndərildi ki, sabah o bir evimdə telefon olmadığı üçün, sabah adını saat 1-də, 2-də gətirəcəm bu bir evimə, bu bir evimdə telefon var. Gəlsin saat 1-də, 2-də Hadı ilə danışdım. Mən getdim Lahidinin atasının evinə, saat 1-də, 2-də zəng gəldi. Zəng gəldi, telefonu götürüldü və dedim, Hadı, nətərsən? Dedi, yaxşıyam. Dedim, nə vaxt gələsən? Dedi, gələcəm. Orada bir boşluq əmələ gəldi. Dedim, necə belə, bu boşluq mənə belə bir cür təsir elədi. Dedim, qardaş, yanında kim var? Dedi, heç kim. Dedim, Donetskini təcili tərk elə. Belə deyəndə telefon adboy verildi, əlaqə kəsildi. Da mən durdum, gəldim, düşündüm ki, yəqin telefonda xətta boşluq yarandı. Aradan bir 20-25 gün, bir ay adlayandan sonra məlumat gəldi ki, Hadı yoxa çıxıbdı. Bu xəbərdən xalamın yoldaşını yola saldıq Donetskiyə. Xalamın yoldaşı getdi Donetskiyə, bir-iki gündən sonra qayıtdı, gəldi ki, bu adamı heç orada görən olmayıb, tanımırlar bu uşağı. Yəni, bu 3 ay ev şəraitində yaşayıb, Lahidi də yoxa çıxıbdır. Deyirlər, Lahidi də itibdir. Hadi, sən yolu gözləyirik. Mamam, xatın, Rüstəm, mən, el, oba, dost tanışların gözləyirlər yolu. Qohum əqraba yolu gözləyir. Biz səni həmişə gözləyirik. Gəl, harada olduğundan bizə məlumat ver, çatdır. Səməd. Bəli. Studiyaya tək gəlməmsən, bacınla gəlmişsən. Bəli. Xatın xanımlar, mikrofonu zəhmət olmasa, mikrofonun birini verək Xatın xanıma. Çox maraqlıdır. 17 yaşında və əskərliyə getməmiş bir qardaşı, bir oğlu ailə necə buraxdı? Necə buraxdınız onu? Qardaşım dedi ki, gedirəm, işləyəm, gələcəm. Yəni, gəlib əskəriyə gedəcəm. 1992-ci ildə? Bəli, mən onu buraxmırdım. Onda mən əskərdən təzə gəlmişdim, işləyirdim. Mən sadəcə olaraq dedi ki, sən mənə pul qıymırsan. Bu sözdən mən dedim, pul televizorun arxasındadır. Nə qədər götürürsən, götür. O da pulu götdü, getdi. Və o Lahudi kimdir? Sizin nəsə qohumluq əlaqələriniz var? Var, var. Mənim rəhmətli atamın dayısı nəvəsidir. O Donetskdə çoxdan yaşayan şəxslərdən olub, hə? Bəli, hətta uzun müddət Donetskdə yaşayıb. Bəli, orada ailəli olubdu, orada ailəsi var, qızı var. O, mənim bildiyimə görə orada polis işləyibdi. Bəli, polis. Sonra onu oradan uzaqlaşdırıblar işlədiyi yerdən. Sizcə, niyə uzaqlaşdırıblar? O haqda heç bir məlumatım yoxdur. Yəni, heç nə bilmirəm o barədə. Yəni, niyə uzaqlaşdırılıb, niyə çıxılıb o barədə. Hüquq mühafizə orqanlarından Lahudi uzaqlaşdırılandan sonra
Harada işdir, nə işlə məşğul idi? Bax, sizə gələndə nə deyirdi? Evində məlumat aldım ki, yəni bu adam sex açıb da konfet bişirir, işini da belə dükanlara, müəyyən mağazinlərə paylayır. O hətta hazırlaşıb qış gəlməyə, mamama don alıbmış, bacıma xalat alıbmış. Sizə kim deyib bunları? Onu oradan, Lahidənin əmsi oldu oradaydı, ondan bir 20 gün, bir ay əvvəlcə gəlmişdi o. O gələndə, yəni oradan belə söhbət oldu ki, o hazırlaşır, indi o gələsidir. Yəni bu adı itəndən sonra bunlar üzə çıxdı ki, yəni belə söhbətlər olundu ki, o gəlməyə hazırlaşırmış. Elə bir zamanda, yəni... Gedəndən 3 ay sonra sizə zəng eləyir. 3 ay sonra bəli, zəng olundu ki, bəs hadı darıxır. Darıxan... Yaxşı, danışdınız, o dedi ki, gələcəm və sonra birdən-birə deyirsiniz ki, əlaqə kəsildi. Mən sadəcə olaraq düşündüm ki, yəqin xət kəsildi, əlaqə kəsildi. Mən ona da söhbət elədim, sözümü dedim ki, yəqin gələcəm. Aydındır, aydındır, xət kəsildi. Sonra bir müddətdən sonra... 20-25 gündən sonra bəli, xəbər gəldi ki, o hadı yoxa çıxıbdı. Bəli, biz bunu öyrəndik, əlaqə saxladıq atası evi ilə, Lahidinin. Və söhbət olunur ki, həqiqətən də itibdi, yoxa çıxıbdı. Yəni, biz də ata bir vaxt rəhmətə getdiyi üçün atamın, xalamın yoldaşı Rəhəm dayı ilə həm yerlimiz Füzuli adında oğlandan yola saldıq Rəhəm dayını Dalinçkiyə. Gittilər, gəldilər, dedilər, heç nə məlumat ala bilmədi, heç bir məlumat öyrənə bilmədi. Lahidi də yoxa çıxıbdı. Bəs bu Lahudinin ailəsi? Lahidinin ailəsi mən hiç tanımıram, hiç görməmişəm. Yəni, elə o Donetskidə yaşayır. İndi bu dəyərdə. Yaxşı, indi deyirlər ki, güya Lahudi də yoxa çıxıbdı. Bəli, da belə... 3 ay sonra da güya Lahudi bəli, yoxa çıxıbdı. Bəli. Lahudinin bacısı buradadır. Bacısı buradadır. Laura xanım. Buyurun, Laura xanım. Neçə idi qardaşınız itib? 92-ci ildən. İyun ayının 7-sində. May ayının 7-sində hadı itib, ayın 8-i, 9-u Lahudi bizə zəng vurub. Ki, hadı Bərdəyə gəlib, yoxsa yox. Biz demişik ki, bilmirik. Çünki mən heç hadını görməmişdim. Səmədi görmüşəm, bacısını görmüşəm, atası rəhmətliyi tanıyıram. Laruxan, bir sual verim sizə, buyurun, üzr istəyirəm. Lahudini niyə polisdən uzaqlaşdırmışdılar? Lahudini polisdən öz əzəsi ilə çıxıb. Bu, Proletarsk rayonda Uşaskov işləyirdi, sahə müvəkkil işləyirdi. Dəyik deyə bilmərəm, neçə il işlədi orada. Misal üçün, orada o uzaqlaşdırılmayıb, öz-öz ərzəsi ilə çıxdı. Biz onu məcbur elədik ki, çıx. Çünki çox hadisələr olurdu, çox elə bir cinayət işlərində olurdu, çox adamların tutulmasında iştirak eləyirdi, çox hadisələrə düşmüşdü orada. Haralara müraciət etmişsiniz qardaşınızın axtarışı ilə bağlı? İyun, deməli, Lahuti zəng vurdu ki, hadı yoxdur. Öyrənin görün, Bərdəyə gəlib yoxsa yox. Biz də öyrəndik, dedilər ki, Bərdəyə gəlməyib. Sonra mənim yoldaşım ayın 9-unda, 8-i 9-u yoldaşım getdi Donetskiyə. 3 gün, gecə gündüz onlar hadını, deməli, o yer qalmayıb ki, onlar axtarmasınlar. Lahuti özü işləmişdi həmin rayonda. Orada da onu, misal üçün, polisdə çox tanıyırdılar. Sonra biz hər yay mən uşaqlarımla onun yanına gedirdik qalmağa. Necə, bax, bu Lahudinin ailəsi olub da orada, bəli, uşaqları Lahudinin var. Lahudinin ailəsi olub, amma Lahudi ailəsindən cəmi 3 il ailəli qalıb. 3-4 il Rus olub onun yoldaşı, ondan da bir qızı var. Bəlkə onlarla heç danışdınızmı, əlaqə qurdunuzmu? Həmin dövrdə uşaq nənəsinin yanındaydı. Məktəb bağlanmışdı, uşaq nənəsinin yanındaydı. O da həmişə bizi gözləyirdi ki, yayda gəlin, qız tək qalmasın. Mən uşaqlarımı götürüb onun yanına gedirdim. Sonra iyun ayının 7-sində elə bil hadı itən günün bir ay sonra ayın 8-i 9-unda yenə bizə yoldaşıma zəng gəldi ki, orada Adil adında bir oğlan var idi. O ona zəng vurdu ki, Zakir, Lahutdan xəbərim var. O da dedi ki, yox. Hadı Bakıda peşə məktəbində oxuyurdu, mən əsgərlikdə olanda. Gəldim ki, o peşə məktəbini oxuya-oxuya Şəmdə işləyirdi. Sonra mən Bakıdan gəldim evə, bir neçə günə sonra hadı gəldi ki, mənə icazə ver, mən gedim Rusiyyətə. Bilmirəm, Rusiyyətə hara gedirsən, hara gedirsən, sənin Rusiyyətdə nə işin var, nə yaxşı gedirsən. Dedi ki, belə-belə, Lahidi sexi açıbdır, konfet sexi. Gedim onun yanında işləyim, gələcəm. Bu motiv çox aydındır da, mənim düşüncəmə görə. Gedib indi orada da hansı situasiyada düşüb, qohumunun yanında olub, indi burada müəllimə danışdı, hər halda xeyli
məni inandırdı ki, orada Laudi dediyiniz insanın, yəni herhalde özünə bir biznes qurub və qohumlarına da yardım eləyir. Amma söhbət onun gedir ki, mən getdim, o mühiti bəyəndim. Yəni mənim üçün artıq zəncirvari bir başqa reaksiya başlanır. Yəni Donetsk mühiti olsun, Rusiyanın başqa bir şəhəri olsun, Ukrayna olsun və s. Yəni o mühitdə Bərdədən getmiş bir gənc, bəsit rus dilini bilməyən, insanları tanımayan. Tanımayan, bəli. Hər halda bu özü formalaşdığı dünya görüşün və əxlaqın daşıyıcısıdır. Yəni orada neyə bilər? Təbii ki, əgər bu deyək ki, Azərbaycan üçün faydalı bir adam deyilsə, o qovum əqrabası üçün, nəsli üçün, vətəni üçün layiqli bir adam deyilsə, onun üçün heç bir dəyər göstəricisi yoxsa və ümumiyyətlə bu özü formalaşmayıbsa, təbii ki, qovumu ilə özünün arasında da müəyyən konflikt ola bilir. O artıq özü üçün başqa biznes çevrəsi axtara bilir, başqa dostlar əhatəsində müəyyən axtarışlar aparılır və oradan da üç çevirir. Uşaq təkcə ailədə deyil. Uşaq məktəbdədir, uşaq cəmiyyətdədir, uşaq həyətdədir, onun öz çevrəsi var və s. Yəni, uşağa kitabdan nə qədər tövsiyələr versəniz, o mümkünsüz olacaq. Yəni, biz mütləq hər hansı bir şəxsiyyəti onun cəmiyyətindən, mühitindən, ailəsindən, məktəbindən kənarda təhlil edə bilməliyik. İndi burada bu məsələni daha dərindən bilən adamlar var. 17 yaşı tamam olmamış uşağı rayondan elə Bakı şəhərinin özünə buraxmağın özü, nəzarəsiz buraxmağın özü, onun yeri yeni bir mühitə düşməsinə gətirib çıxaracaq, yeni münasibətlərə girməsinə gətirib çıxaracaq və bu münasibətlərdə uşaq özünü necə aparmalıdır, rayon yerində böyümüş adam, hələ buna hazır olmayan adam necə özünü aparacaq, kimin təsirinin altına düşəcək, kimdən hansı tərbiyəni əks eləyəcək? Bu məsələ şübhəsiz ki, olduqca narahatçılıq doğuran məsələdir. Tərbiyə edici nümunəmiz az olduğuna görə, bugün valideynlər özləri müəyyən çətinlik qarşısındadır. Uşağı nədən çəkindirək? Nədən, nəyə oxşamasını istəməyək? Bunun üçün kifayət qədər material var. Ancaq kimə və nəyə oxşamasını istəmək üçün bizim nümunəmiz yoxdur. Ona görə mən güman edirəm ki, cəmiyyətin özü artıq öz qəhrəmanlarını Barmaqla sayılan sayıda qəhrəmanlığın yox, həyatın bütün sahələrdəki qəhrəmanlığı həddi bulğa çatmamış, yeniyyətmə uşaqlara nümunət göstərmək üçün hazırlanmalıdır. Qeyri-müəyyənlikdən qutarmalıdır uşaq. Bir şeylə razılaşmıram ki, mən həmkarlarımdan, dostlarımdan ki, deyirlər 17 yaşında uşaq nəzarətsiz dünyanın, böyük bir dünyanın dünya ilə savaşa çıxır, tək tənha gəlir. Amma biz öz gəncliyimizi xatırladaq elə qulu müəllimdən bir yerdə. Biz də elə 17 yaşında Atalı, analı olu ola, amma onların heç bir imkanı olmadığından elə biz də yetim bir uşaq kimi bu böyük dünyanın qoynuna atılmışıq. Əsas fərqimiz Hadi ilə o olub ki, aramızdakı fərq olub ki, bizdə məqsəd aydın olub. Biz öz xoşbəxt gələcəyimizin axtarışına çıxmışıq. Bizdə məqsəd tamam aydın olub ki, biz oxumalıyıq. Cəmiyyətdə mövqeyimizi tutmalıyıq, yerimizi tutmalıyıq və insan insandan ancaq elminə, zəkasına görə üstün ola bilər. Və biz o niyyətə, o məqsədə doğru can atmışıq. Biz də elə Bakı, Moskva, nə bilim, tək özümdən danışıram, öz təcrübəmdən danışıram ki, bütün dünyanı təhsil uğrunda gəzmişəm, dolanmışam. Yəni 17 yaşında. Hələ 17 yaşında, əlbəttə ki, biz... Amma baba mənim, indi həmin dövrünə bu dövrü müqayisə edəndə... Bəs mən də ona gəlirəm ki, bizdə məqsəd aydın olub. Və bizim, bilirsiniz ki, hərbidə belə bir termin var, düzlənmək. Yəni, kiməsə baxıb düzlənirsən. Kiməsə baxıb düzlənirsən. Bizdə düzlənmək üçün, kiməsə baxmaq üçün, kiməsə oxşamaq üçün, kiməsə baxıb müəyyən bir ibrət götürmək üçün insanlar olub, qəhrəmanlar olub. Biz bilmiş ki, ancaq cəmiyyətdə mövqi insan öz ağlı ilə, zəkası ilə, savadı ilə qazana bilər. Yeniyyətməlik və gənclik kifayət qədər çətin dövrdür. Ümumiyyətlə, çətin dövrdə adlandırılır. Ona görə bu dövrdə insan çox asantlıqla yolunu aza bilər. Yəni, başqa bir mühitə, başqa bir din mühitinə, başqa bir əxlaq mühitinə düşən və şəxsiyyət kimi tam formalaşmamış bir insan asantlıqla yolunu aza bilər. Ailədə
yeni yetimə uşaqlarla, gənc uşaqlarla valideynlər arasında anlaşılmazlıqlar çox olur. Bunun çox səbəbi var. Yəni yeni yetməlik, gənclik özünü təsdiq etmək istəyir. Müstəqilliyini təsdiq etmək istəyir. Haradasa valideynlərin nəzarətindən bir qədər, yəni mən hər zaman valideynlərə deyirəm ki, xırda işlərə qarışmayın. Geyiminə, saç düzümünə, dinlədiyi musiqiyə çox prinsipal məsələlərdə onların işlə qarışmayın. Yəni qarışmayaq, yoxsa deyək, amma daha onu ağır formada, belə deyək, fiziki güc yəni, göstərərək deməyək. Yəni, fiziki məncə. Güc və qadağa vasitəsi ilə yox, daha çox məsləhət, təbliğat, şəxsi nümunə. Kimi. Lakin prinsipial məsələlərdə əlbəttə ki, valideynlər övladlarına öz müəyyən hökmlərini göstərməlidirlər. Xarici ölkələrə üz tutan gənclərin əksəriyyətinin tək məqsədi, yeganə məqsədi qısa zamanda varlanmaq istəyidi. Və düşünürəm ki, burada uşaqlarla yanaşı valideynlər daha həvəslidir buna. Yəni, stimul verirlər. Çünki onlar övladlarından daha çox bu istəyə nail olmaq istəyirlər. Aydındır, hadı gedərkən Azərbaycandan sizin neçə yaşınız vardı xanım? 23 yaşım vardı. Dedi ki, gedirəm, baxaram vəziyyətə. Görüm, yaxşı olsa, indi gələcəm, yenə də gedəcəm əsgəriyə də vəziyyətlə bağlı. Dedi, gedirəm, may ayında gələcəm. Amma gəlmədi də. Gəlmədi. Biz onun yolunu gözləyirik. Anam çox əziyyətlər çəkib. Xəstə düşüb, demək olar ki, xəstə düşüb. Elə həmişə deyir, görəm gələcək, mən onu görəcəm. Bax, deyirsiniz, gələcək, niyə gəlmir? Aydındır, Lahudi ilə də bağlı bizim araşdırmalarımız gedir. Burada Lahudidir və onun həyat yoldaşı başqa bir şəkli də var idi. Yəni, hansı ki, hadını öz yanına aparıb Donetskiyə və 3 aydan sonra hadı zəng eləyir Azərbaycana və 25 gün sonra deyirlər ki, hadı yoxa çıxıbdır. Ondan bir neçə ay sonra isə Lahudi yoxa çıxır. Deyilənlərə görə, onun ailəsinin dediyinə görə Lahudi də yoxa çıxıbdır. Biz Lahudi ilə də bağlı deməli, axtarışlara başlamışıq. Tamaşaçılar, bax bu iki şəxslə bağlı bizim axtarışlarımız gedir. Ukraynadakı səni axtaram ailəsinin könüllü üzvləri biz sizdən də dəstək gözləyirik. Amma təbii ki, öz axtarışlarımız da gedir. Reklamlara çıxmamışdan öncə istəyirəm, deyim ki, bir az sonra Zülfiyə xanıma və onun bacısının həyat yoldaşının, belə deyək, Nazimin bacılarına bizim xəbərimiz olacaqdı. İlk sujeti göstərəcəyik, əziz tamaşaçılar. Hardadır bu ailə? Bu ailənin başına nələr gəlibdi və bu ailə illərdir öz yaxınları ilə niyə əlaqə saxlamır? Bütün bunlar reklamlardan sonra olacaq. Kanalı dəyişməyin, diqqətiniz bizdə olsun. Sən axtarıram da gələn həftə nələri görəcəksiniz? 73 yaşlı Kamil kişini axtaran kimdir? Kim axtarar məni, onu bilmirəm. Yalnız yoldaşınızı sevmişsiniz. Anca bilir. Onun üçün studiyaya kim gəldi? Birdən bir Lucia girsə studiyaya. Bu necə, bu sizsiniz? Evet tanımıram, yanımda aldım. 25 illik ana həsrəti. Şəkil göstərib dedi, sən öz anam budur. Ananı balalarından kim ayırıb? Bəs ikinci sinifdə necə açıldı bu sirr? Bunlar gələndə, qayıdanda anam deyib ki, bəs mən aparmırsınız. Aynura üçün studiyaya kim gəldi? Qorxuram. Bir insanın yeri boşdur, əskikdir. Və mən o boşluğu doldurmaq üçün buradayım. 40 il öncə Azərbaycandan ayrılan Səlahəddinin səsinə səs verən olacaqmı? Çox pisdir burada. Mənim böyük arzum budur ki, mənim qardaşlarım gəldi mənim yanıma. Sabirin yaxınları ona sahib çıxacaqmı? İstəmirəm onların ailəsində söz-söhbət olsun, bəli. Bütün bunlar iyunun 19-u, axşam saat 10-da, Xoş Qədəm Hidayət qızının təqdimatında, Sən Axtarıram-da.
Reklamlar bitti. Əziz tamaşaçılar, siz Oksigen Klinik Xəstəxanasının baş sponsorluğu Karolina Valiant ve təbii sakitləşdirici Sidaflor B'nin sponsorluğu ile verilişimizə baxırsınız. Baş sponsorumuz ölkənin bir nömrəli tibb müəssisəsi Oksigen Klinik Xəstəxanası. Oksigen Klinik Xəstəxanasında bütün şöbələr fəaliyyət göstərir və bu şöbələrə dünyanın məşhur klinikalarında çalışan həkimlər dəvət edir. Hər dəfə Oksigen Klinik Xəstəxanasının bir şöbəsi ilə bağlı məlumat verirəm. Bu dəfə istəyirəm genetik laboratoriya şöbəsi ilə bağlı sizə məlumat verim. Genetik analizlərin dəqiq cavabını bütün xəstəxanalardan əldə etmək olmaz. Amma Oksigen Klinik Xəstəxanasında, məhz Oksigen Klinik Xəstəxanasında siz genetik analizlərin dəqiq cavabını əldə edə bilərsiniz. Qeyd edeyim ki, bu şöbədə Türkiyədən dəvət olunmuş Profesor Ayşə Şaylı və Doktor Dilarə Cavadova tərəfindən hamiləlik zamanı döldə olan müxtəlif irsi xəstəliklər, o cümlədən bətin daxili inkişaf dövründə ürək qüsurları, əqli cəhətdən geri qalma və digər patologiyalar vaxtında təyin edir və bu xəstəliklərlə doğula biləcək riskli hamiləlikləri, hamiləlik düşükləri və xərçənglə bağlı xəstəliklər erkən dövrdə aşkar edilir və təbii ki, müayinə və laborator analizləri də həyata keçirir. Yəni, dəqiq analizlərin, ümumiyyətlə, əgər siz istər qan analizləri, istər genetik analizlərin dəqiq cavabını əldə etmək istəyirsinizsə, Oksigen Klinik Xəstəxanasına müraciət edə bilərsiniz. Digər bir sponsorumuz xanımların çox sevdiyi Karolina Valiantdır. Karolina Valiant hər zaman olduğu kimi yenə də xanımlarımızı sevindirməkdə davam edir. Əziz xanımlarımız, əgər bir zamanlar Skandinaviya, İtaliya, Yunanistan kimi ölkələrdən biz gedib o sevdiyimiz dəbl etkilmiş xəzləri, xəzləri, gödəkçələri əldə edirdiksə, artıq o ölkələrə getməyə ehtiyac yoxdur. Siz heç bir ilkin ödəniş etmədən və ən əsası kreditlə bu gözəl xəzləri əldə edə bilərsiniz. Kredit kampaniyası düzdür. Bundan öncə də Karolina Valiantda var idi, ancaq bu dəfə ilkin ödəniş və kredit faizi ləğv olunub. Yəni, artıq siz daha sərfəli şərtlərlə Karolina Valiantdan şubalar, gödəkçələr əldə edə biləcəksiniz. Ünvan dəyişilməzdir. Binə Ticarət Mərkəzi, Univermağ 1-ci və 2-ci mərtəbə. Digər bir sponsorumuz təbii sakitləşdirici Sidaflor B-dir. Alimlər tərəfindən sübut olmuşdur ki, stres insan orqanizminin müqavimətini zəiflədərək müxtəlif infeksion xəstəliklərə və bir çox ağır xroniki xəstəliklərə yol açır. Onların arasında ən aktual olan iflic, yüksək qan təzyiqi, şəkərli diabet və xərçəng kimi xəstəlikləri qeyd etmək olar. Sidaflor B stres nəticəsində yaranan baş ağrıları, əsəb gərginliyi, ürək tutmaları kimi əlamətləri aradan qaldırır, ürək fəaliyyətini yaxşılaşdırır və qeyd edeyim ki, Sidaflor B bitki mənşəlidir və digər sakitləşdiricilərdən fərqli olaraq asıllıq və öyrəşmə yaratmır, diqqəti yayındırmır. Mən istəyirəm ki, ilk sujeti göstərək Zülfiyə xanım. Bilirəm ki, çox həyəcanlısınız. Yəni, yenə deyirəm ki, hər iki ailəyə, həm Nazimin ailəsinə, həm də Zülfiyə xanım sizə və bacınız da əyləşibdir studiyada, biraz sonra ona söz verəcək. Amma ilk bir sujet biz gələcəkdir ki, bunu izləyək və yenə deyirəm, səbirli olun. Sən axtarım İrkutskda dəyərli tamaşaçılar. Əgər xatırlayırsınızsa, bir neçə veriliş öncə siz Babaşovlar ailəsinin faciəsini dinləmişdiniz. Babaşova Cəmilənin bacısı Zülfiyə Fətullayeva studiyamıza gəlmiş 6 ildən çox xəbər ala bilmədiyi bacısından və bacısının ailəsindən xəbər tutmaq istəyirdi. Bacısının ailəsi ilə bağlı axtarışa çıxmışdı ki, həmən bax o axtarış bizi İrkutskaya gətirdi. Bax, bu bina bir zamanlar 2005-ci ilə qədər Babaşovların yaşadığı binadır.
Cəmilə və Nazim Babaşovlar 1986-cı ildə Azərbaycandan İrkutski vilayətinə gəlirlər. Çox mehriban olduqları deyilir. Nazim 1986-cı ildə əmisi oğluna ərə gedən Cəmiləni götürür və İrkutskiyə gəlir. O zaman Cəmilənin iki övladı var idi, Əfsanə və Rəqsanə. Əfsanə 4 yaşında olmasına baxmayaraq yeriyə bilmirdi və Nazim Cəmiləyə söz verir ki, qızın Əfsanə ayağa qalxacaqdır. Və elə o vaxtında, yəni 1986-cı ildə Cəmilə Babaşovanın da və onun qızı Əfsanə və Rəqsanəni götürüb gəlir və ilk yaşadıqları bina da gördüyünüz bu bina olur. 2005-ci ilə qədər. 2005-ci ildə hər şey dəyişilir. Bu ailə böyük bir faciə ilə üz-üzə dayanır. İndi mən Cəmilənin Nazimdən olan oğlu, yəni ikinci evliliyindən dünyaya gələn oğlu Suracı bura dəvət edəcəm. Surac, bu binada yaşadıqları müddətdə bu ailənin keçirdiyi o xoşbəxt günlərdən bizə danışacaqdır və hardadır Babaşovlar? Niyə bu neçə illərdə Azərbaycana zəng etməyib bu ailə? Niyə bütün qohum əqraba ilə əlaqələr kəsilibdir? Bütün bunlar biraz sonra olacaq, amma mən indi istəyirəm ki, Suracı dəvət edin bura. Suraç bizə bəzi məlumatları versin. Axı, niyə bu ev satıldı? Niyə Babaşovlar ailəsi darmadağın oldu? Suraç, bu binada yaşadınız 2005-ci ilə qədər. Xatırlayırsan o günləri? Mən sizi başa düşmürəm, Azərbaycan dilini bilmirəm. Axı, sən azərbaycanlısan. Əlbəttə, mən azərbaycanlıyam. Ancaq mən burada, rusların əhatəsində böyümüşəm. Təəssüf edirəm, ana dilimi öyrənməmişəm. 2005-ci ilə qədər çox gözəl yaşayırdıq. Hər şey yaxşı idi. 2005-ci ildə isə hər şey darmadağın oldu. Atam anamdan ayrıldı. Bacım Əfsanə xəstəxanaya düşdü və bizim o xoşbəxt ailəmizdən əsər əlamət qalmadı. Bilmirəm, niyə belə oldu. Açığı, o vaxt mən balaca idim və çox şey anlamırdım. Bacılarım da mənə bu haqda heç nə demirdi. O illər artıq xəyaldı mənim üçün. Bağışlayın, daha danışa bilmirəm. Siz də heç görməmişdiniz Nazimin övladını ilk dəfə görürsünüz, Suracı ilk dəfə görürsünüz xanım. Zülfiyyə xanım, neçə il idi görmürdün Suracı? Balaca vaxtı görmüşsünüz, 2001-ci ildə, hə? Yoxsa? Hə, gəlmişdilər. Kiçik toyunda bəli, gətirmişdi. Gəlmişdilər, özüm aparmışdım həkimə. Cəmilə xanım niyə qorxurdu gəlməyə rayona, sizlə görüşməyə, niyə qorxurdu? Mamam qəbul eləmək istəmirdi. Daha doğrusu əvvəllər qəbul eləməmişdik, nə bizim ailə, nə onların ailəsi. Ona görə. Sizə elə gəlmirmi ki, bu faciələrin elə başında məhz siz dayanırsınız? Yəni sizin ailə, yəni siz deyəndə konkret sizi demirəm, ananızı deyirəm, qardaşlarınızı deyirəm. Yox, biz yox. Mənə elə gəlir ki, bu xoşbəxtlik qazanmaq üçün bu motiv ola bilməz. Yəni nə mənada evladını xilas eləmək üçün belə bir xoşbəxt ailəni dağıdıb? Yəni bu artıq yaranışdan, bilirsiniz, mən indi baxdım bu sürcədə, bu yaranışdan bədbəxtçiliyə məhkum olunmuş bir ailənin məntiqi sonluğudur. Ayrı cür ola bilməz. Başqa bir insanın, başqa bir ailənin xarabalığı üzərində Səadət Sarayı qurmaq mümkün deyil. Heç vaxt mümkün deyil. Yəni, dünyada hər şey balanslandı. Balanslandı. Mütləq əvəz-əvəz olunmalıdır. O xoşbəxt günlərin sonu məhz belə bitməlidir. Amma baba mənim, Əfsanə 4 il yataq xəstəsi olur, yeriyə bilmir. Onun müalicəsini isə İrkutskidə bir həkim öz boynuna götürür. Deyir ki, mən bu qızı ayağa qaldıracam.
Və ona görə də o da həyat yoldaşı Moskvada yaşayır, eləmi? Sizin onun birinci həyat yoldaşı Moskvada yaşayır, eləmi Zülfiyə xanım? Atıb gedir Moskvaya. Cəmilə görür ki, övladına, atasından heç bir kömək yoxdur. Məcbur olur, Nazimin vədlərinə inanır, Nazimə qoşulur və İrkutskaya gedir. Bir şey də var ki, Cəmilə ailədən ayrılmamış onun yoldaşı, o evlənmişdi. Kəbinli ola-ola onun birinci yoldaşı evlənmişdi. Cəmilənin başqa çıxış yolu yox idi. Cəmilə 8 aydı mamasının evində yaşayırdı, amma ailədən boşanmamışdı. Hara gedirdi bacıları ilə, daha doğrusu bacıları ailəli idi. Hara gedirdi, anasını götürüb aparırdı. Cəmilə 2 də uşaqla qalırdı evdə, tək dana. Öz anasını götürüb aparırdı. Bəli. Ya o bacısı gələ, ya bu bacısı gələ, ya bir başqa bir yerə. Heç vaxt da Cəmiləni... Yox, Cəmilə çox böyük zülümlər çəkib, bir az sonra əziz tamaşaçılar, Cəmilə həyatdadır mı, sağdır mı, onun ailəsinin başına nələr gəlib ki, bütün bizim növbəti sujetlərimizdə bunu izləyəcəksiniz? Övlad xatirinə şübhəsiz ki, özünü qurban verən anaların çox talihlərinə şahid olmuşuq. Ancaq mən deyərdim ki, bu üsulla həyatını, övladın həyatı üçün qurban vermək bunların içərisində ən axırıncı yerlərdən birini tutardı. Mən bunu heç cür bəraət qazandıra bilmirəm. Çünki əslində, övladı xilas eləməyin daha optimal variantlarını fikirləşmək olardı. Əgər ər atıb gedirsə, qaynana hər gün döyürsə öz gəlinini, baldızlar zülüm eləyirsə, onda necə etməli idi bu qadın? Bundan ötürü ərin ən yaxın qohumdan qoşulub getməyə bəraət qazandırmaq olmaz. Onun qanunlu yollarından istifadə edilə bilərdi. Gəlinin qaynana tərəfindən döyülməsi, gəlinin ər tərəfindən döyülməsi faktlarının qarşısını almaq üçün o qədər bizim qanunlu yollarımız var. Amma indi iş ondadır ki... Ancaq bu heç vaxt əsas vermir ki, uşağın xatirinə iki nəslinin şərəfinə ləkə gətirmədən qoşul çıx ged. Mən buna bəraət qazandıra bilmirəm. Heç kəs öz talihini özü yazmayıb. Hər ən bir cürə talihi var. Düzdür, Cəmilə Nazimin birisi gəlini idi. Bizim hər şey gözümüzün qabağında olub. Nazimlə, Cəmilə yoldaşı ilə dolanmadı, o keçdi, o məsələlər rük tarıdı. Cəmilə nə tər getdi Nazimlə, heç kəs bilmirdi ailədə. Nazim bunlara gedib gəlirdi, biz elə bilirdik ki, Nazim bunlara gedirsə, bunun bir də subay bastı var. Dedik, yəqin ki, Nazim o qızı istəyir, Zülfiyə özə təsdiq eləyə bilər. Heç kəs bilmirdi ki, Nazim Cəmilə ilə bu hərəkəti eləyə bilər. Mən Cəmiləyə dəfələrlə dedim, rayona gələndə Cəmilə ilə mən görüşürdüm. Sən gelir də gedib danışırdın. Hamımız deyirik, Cəmilə, bu talihə ilə biz barışırıq. Gəlin şəhərdə ev alın, yaşayın bir yerdə. Nəysə də, indi siz, mən belə dedim ki, sizə elə gəlmirmi ki, bax, elə o qızın və o ailənin bu cür böyük bir faciələr içərisində yaşamasına səbəb sizsiniz. Çünki heç bir ailə qəbul etməyib. Cəmilə illərlə qorxusundan Azərbaycana gələ bilməyib. Ümumiyyətlə, Azərbaycanda ailə problemlərində qadın ən günahkar görsənən obyektdir. Burada xanım söylədi ki, o 8 aydır ayrılıb evində oturub. Yəni, bir nikah kağızının olması o demək deyil ki, o evliymiş. Mən bunu qəbul eləmirəm. Hətta həyat yoldaşı da evlənibmiş. Yəni, o qadınla qoyaq uşağını xilas eləmək üçün yox. Siz təsəvvür edin, Azərbaycan ailələrində hamıza məlum ki, əksəriyyəti iki uşaqla, xüsusilə də biri xəstədirsə, mən təsəvvür eləm ki, o ailədə o qadın nə zülümlər görüb. Ana tərəfindən də, ata tərəfindən də, yəni biz bunu bilirik ki, çox ailələrdə belədir. Və o uşağını xilas etməklə yanaşı, həm də özünü xilas eləyib bir növ. Yəni ki, onun həyat yoldaşı evlənibsə, o da onu sevən bir kişi ilə ailə qurmaq istəyirsə, burada nə qəbahət var ki, bu qədər qınağa səbəb olur. Əslində elə biz anaya onun üçün müqəddəs demişik. Biz anaya, ümumiyyətlə, ana sözü müqəddəs ona görə olub ki, ana bütün gələcək xoşbəxtliyin övladına verir. Bax, ona görədir ki, biz anaya müqəddəs deyirik. Elə ananın analığı odur ki, o ömrün balasına versin də. O öz övladından ötürü baş götürüb, heç bilməyib, o Nazim onunla necə rəftar eləyəcək, heç o düşünməyib ki, orada onun necə olacaq, nə tər olacaq. Amma bir balasına görə, əslində ana onun üçün müqəddəsdir, o hər şeyin balasına verir. Mən belə düşünürəm. Ailə bu cür qurulanda təməli dərin, möhkəm olmayanda o ailə uzun ömürlü olmur. Görünür, məsəl üçün, yeni oğlan uşaq olub, o da bu ailəni Cəmilə ilə Nazimi bir-birinə bağlaya bilməyib. Və bu ailə dağılıb. Əlbəttə, bunu yalnız təəssüfləmək olur, bu faciədir. Bütün hallarda bu səhvdir, nadanlıqdır, qarşılıqlı hörmətin və məhəbbətin olmamasıdır. Bu bağışlanılmaz bir şeydir. Mən konkret bu ailədən danışmıram, mən ümumiyyətlə danışıram. Yəni, bu zərərli bir tendensiyadır. Yenə bir şair kimi deyirəm, bir söz adamı kimi deyirəm ki, bu məsələ böyük bir dərəcəsinə, böyük bir sevgi
etrafında olsaydı, sevgi namini olsaydı, bir evet. Yine bağışlama olardı. Her bir kriminal törətmiş bir insandan soruşsan, o özünə bəraət tapacaq. Hətta oğrudan soruşsan ki, sən bu oğruğu niyə yapmışsan, deyəcək acıydım, imkanım yox idi. Yəni, her bir cinayətə və xəyanətə bəraət tapmaq olar. Amma biz bunu dəstəkləməməliyik, əsas məsələ. Aydındır, biz gəlin bu müzakirələri burada dayandıraq. Çünki Zülfiyənin bacısı Cəmilə ilə bağlı bizim sujetlərimiz hələ davam edir, əziz tamaşaçılar. Siz biləcəksiniz bu ailənin başına gələnləri və ona görə gəlin bu müzakirələri burada dayandıraq. Çünki müzakirə ediləcək çox məqamlar olacaqdır və indi reklamlara çıxır, əziz tamaşaçılar, diqqətiniz bizdə olsun. Sən axtarıram da gələn həftə nələri görəcəksiniz? 73 yaşlı Kamil kişini axtaran kimdir? Kim axtarar məni, onu bilmirəm. Yalnız yoldaşınızı sevmişsiniz. Anca bir. Onun üçün studiyaya kim gəldi? Birdən bir Lucia girsə studiyaya. Bu necə, bu sizsiniz? Evet hanımıra, yanımda kaldı. 25 yıllık ana həsrəti. Bir şey çekiyorsam dedi, sen öz anam budur. Ananı balalarından kim ayırıb? Bəs ikinci sinifdə necə açıldı bu sir? Bunlar gələndə, qaydanda anam deyib ki, bəs mən aparmırsınız. Aynura üçün studiyaya kim gəldi? Qorxuram. Bir insanın yeri boşdur, əskikdir. Və mən o boşluğu doldurmaq üçün buradayım. 40 il öncə Azərbaycandan ayrılan Səlahəddinin səsinə səs verən olacaqmı? Çox pisdir bir gün. Mən böyük arzumdur ki, mənim bir qardaşlarım gəldi mənim yanıma. Sabirin yaxınları ona sahib çıxacaqmı? İstəmirəm onların ailəsində süsübət olsun, bəli. Bütün bunlar iyunun 19-u, axşam saat 10-da, Xoşqədəm Hidayət qızının təqdimatında, Sən Axtarıram-da. Reklamlar bitdi, əziz tamaşaçılar. Siz Oksigen Klinik Xəstəxanasının baş sponsorluğu Karolina Valiant və təbii sakitləşdirici Sidaflor B-nin sponsorluğu ilə verişimizə baxırsınız. Baş sponsorumuz ölkənin bir nömrəli tibb müəssisəsi Oksigen Klinik Xəstəxanasıdır. Oksigen Klinik Xəstəxanasında 24 saat təcili tibbi yardım xidmətinizdədir, əziz tamaşaçılar. Bütün şöbələr fəaliyyət göstərir. Dünyanın məşhur klinikalarında, o cümlədən Azərbaycanın ən məşhur həkimləri məhz Oksigen Klinik Xəstəxanasında sizin xidmətinizdədir. Oksigen Klinik Xəstəxanasının qulaq, burun, boğaz və baş həkimi Doktor Rafiq Dəmirçalov həm uşaqlarda, həm də böyüklərdə bütün burun-boğaz əməliyyatları plazma üsulu ilə ağrısız və qansız çox qısa müddətli reabilitasiya dövrü olan əməliyyatları həyata keçirir. Oksigen Klinik Xəstəxanası ölkənin bir nömrəli tibb müəssisəsidir. Dünyanın, o cümlədən də ölkənin ən məşhur professional həkimləri məhz Oksigen Klinik Xəstəxanasındadır. Və məktublara keçirəm, bizə gələn məktublardan oxumaq istəyirəm. Ağcabədidən yazır, Quliyeva Fərqanə Eyvaz qızı yazır. Yazır ki, 10 ildir ki, qardaş yolu gözləyirəm. Qardaşım Quliyev Təbriz Eyvaz oğlu ailəmizin ilk övladı və fəxrimiz idi. Hüquq üzrə ali təhsil almışdı, idmanla məşğul olurdu. 1998-ci ildə Təbriz Rusiyanın Saratov şəhərinə getdi və 2-3 ildən sonra Volqoqrada köçdü. Orada daimin yanında yaşayır, ticarətlə məşğul oldu. 2002-ci ilin martın 26-sı qardaşımın yoxa çıxdığı günə qədər əlaqəmiz olub. Həmin gün daim Azərbaycandan Volqoqrad şəhərinə yola düşürdü. Təbriz onu avtovağzalda qarşılamalı idi. Lakin qardaşım gəlmir və o gündən Təbrizdən heç bir xəbər yoxdur. Ancaq itkin düşdüyü gün bütün sənədləri onun üzərində olub. Bu illər ərzində ailəmiz nələr çəkib, sözlə demək mümkün deyil. Bizim sönmüş ocağımızı yenidən yandıracaq xəbəri sizdən gözləyirik. Quliyeva Fərqanə Eyvaz qızı Ağcabəddən yazır, axtarır qardaşı Quliyev Təbriz Eyvaz oğlunu. Digər bir məktub gəlir Şəkidən. Deməli, Mövsümova Rasimə Ramiz qızı yazır.
Yazır ki, kızım Mövsümova xəyalə Məmməd Rahim qızı 2004-cü il oktyabrın 10-da günorta saatlarından bir telefon zəngindən sonra evdən çıxıb və bir daha geri qayıtmayıb. O zaman xəyalənin 20 yaşı olub. Qızım Şəki Pedagoji Texnikumunun məzunu idi. Övladımın öz həmyerlimiz olan Ramil adlı bir oğlanla telefonla danışması barədə hamımız məlumatlı idik. Qızım yoxa çıxandan bir il sonra həmin şəxs oğurluq üstündə həbs olundu. Həmin gün qızımın o oğlanla görüşüb görüşməməsini bilmirəm. Tək bildiyim budur ki, bu 8 ildə qızımı gördüm deyən olmuyub. Bu illər ərzində nə çəkdiyimi bir Allah bilir. Cəmi 2 övladım var. Xəyalə son 5-imdir. İndi onun 28 yaşı var. Mənim dərdimə əlac edin. Mövsümova Rasimə, Ramiz qızı öz qızı Mövsümova Xəyalə, Məmməd Rahim qızını axtarır və tamaşaçıların içərisində də öz yaxınlarını bizimlə axtarmaq istəyən tamaşaçılarımız var ki, indi mən onlara söz verəcəm. Bir nənə var burada, mənə də gül gətirib. Gedim, gəlmə, durma, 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 gəlib gülü özüm götürəcəm. Sağ ol. Güllərə görə təşəkkür edirəm. Niyə əziyyət çəkib mənə gül almısan? Yaxşı eləmişəm. Sizin özünüz... Kapanda olacaq. Yox. Sizin özünüz mənim üçün gülsünüz, gül. Buyur indi mikrofonu yaxın tut. Sana nənəm qurban, qatım Allah. Əzizə, axtarıram oğlum Hüseyin Mübariz İbrahimov. Deməli, axtarırsınız oğlunuz Hüseynov Mübariz İbrahimov. Hara gedib nənə? O, burada. Gedib Rusiyaya. Qızınızla gəlmişsiniz, hə? Verin, bir dəqiqə sizin qızınız danışsın. Mübariz 90-cı ildə Azərbaycandan gedib Nijni Novqorod'a. Aha. O vaxtlarda başı rəhmətə gedib, zəng zad eləmiyib, xəbərimiz olmayıbdı. Sonra da arada bir 2003-cü ildə bir dəfə zəng eləyibdi. Har demiş, nə işlə məşğuldur? Nijni Novqorod'da şofer işləyir. Sürücü işləyir. Hardan zəng eləyib, nə tər zəng eləyib, yəni ən son əlaqəniz 2003-cü ildə olub? 2003-cü ildə, atası rəhmətə gedən var. Hüseyev Mübariz İbrahimoğlu Nijni Novqorod'da olub. Əziz tamaşaçılar, 2003-cü ildə ailəsi ilə əlaqə saxlayıb və 2003-cü ildən sonra ailəsi ilə bütün əlaqələri kəsilibdi. Hüseynalova Nərminə, Türkiyənin Bursa şəhərindən gəlmişəm. Oğlum Kərimov Azəri axtarıram. 2000-ci ildə gitmiş ola bilir o, o sənələrdən gəldi xəbər. Vladimirskinin Yurt şəhərindən gəlmiş bir Salayev Zakir adından oğlandan ölüm xəbəri gəlmiş, daha ondan biz xəbər alamıyoruz. Səni axtarıram proqramına qatılmışım, rica ediyorum, xayiş edirəm sizdən, bizlərin dərdinə. Bir dərman olun. Kərimov Azər Cəbrail oğlu. Evet. Harada doğulubdu? 77 doğumda, Astara'da doğulmuş. Astara'da doğulub. Evet. Ama Türkiye'de yaşayırdı. Biz Türkiye'de yaşadık. Oğlum çalışma niyetine gitmiş Rusya'ya. Rusya'ya gitmiş. Daha onunla haber alabilirim. Rusya'nın hansı şehrine tekrar... Vladimirskinin Yurnarski şehri. Evet. Mən Əhmədova Dinar, Rəsul qızı, Şəmkir rayonunun Seyfəli kəndindən gəlmişəm. Oğlum Əhmədov İrkut, Badayba oğlunu axtarıram. O 1983-cü il iyul ayının birində Şəmkir rayonunun Seyfəli kəndində anadan olub. Əhmədov İrkut 2004-cü il Tümen şəhərinə gedib. O, onun axırıncı bizlə telefon əlaqəsi 2009-cu ilin iyun ayının 7-sinə qədər bizim onunla telefon əlaqəmiz olubdur. Ondan sonra kəsilib. Bizim gözümüz yollarda qalıb. Axtarıram oğlum Bayramov Valeh, Vidadı oğlum. Hara gedib dayana? Krasnoyarsk krayı Narsk şəhərinə gedib 93-cü ildə. Amma 2002-ci ilin yanvarın 17-sinəcən əlaqəmiz olub, ailəli olub. Rusla evli idi? Xeyr, öz kətçimizlə, öz yeri Azərbaycanımızla. İki uşağı da vardı. Uşaqlar orada yaşayırdı, ailəsi uşaq orada yaşayır. Ailəsi ilə, uşağı ilə orada yaşayır. İndi uşaqlar yenə orada yaşayır? Orada yaşayır. Atası, anası o qızın oradadır. Azərbaycanlı da orada yaşayırlar. Yanvar ayının 19-da qaynatası deyir ki, ailəsi ilə qaynanası işdə olub. Uşaqları qaynatası evdə olub, oğlum da evdə olub. Deyib qonşu deyirdi qaynatasına. Məni telefonla çağırıblar. Bir zəngə gedib. Ondan bu yerə Rusiyada axtarış olub.
Her yere verilib orada kaynatası. Yani oldu. O bir zenkle evden çıkıp ama bir daha geri kaydı. Bir daha geri kaydı. 2002 yılın. 10 il, 2002 yılın yanvar ayının 19-undan bu yere oğlumla haber yoktu. Ne işle məşğul uymuş oğlunuz? Ne işle oğlum taksavatlıq elirdi. Sürü, taksi sürücüsü olub. Maaşın ancaq garajda olub. Bir müraciəti mən istəyirəm, indi sizin diqqətinizə çatdıram. Belarusiyada yaşayır Vasif müəllim. Mən Bryanskaya gedəndə eşitmişdi ki, mən Bryanskaya çəkilişlər üçün gəlmişəm. Gəldi, Bryanskda mənlə görüşdü və onun da axtardığı yaxın qohumları var Azərbaycanda. Gəlin, kiçik bir sujet var, onu izləyək. Oyam. 85-ci ildən Belarusiyada yaşayıram. Doğulmuşam mən. Ondan sonra heç uşağınız olmadı? Yox, olmaz. Yoldaşıma icazə vermədilər. Qaldım oyla yaşadım, yaşadım. İndi oyla ayrıldıq. Neçə il əvvəl ayrıldınız? Keçən il ayrıldım. Niyə? Nə bilim, istəmədim mənimlə yaşamağı. Həkimlər həyat yoldaşınıza təkrar dünyaya uşaq gətirməyə icazə vermədilər. Siz ona sevginizə görə razılıq verdiniz, övladsız qalmağa razılıq verdiniz. Amma həyat yoldaşınız yaşınızın bu çağında sizi küçüyə atdı. Peşman deyilsiniz ki? Biraz peşmanım. Peşmanım. Nax, mən əskərlikdən gərək gedirdim vətənimə. Orada qalıydı. Amma ki, elən şey oldu, uca qaldım burada. Naxçıvanı necə xatırlayırsınız? Naxçıvanı çox. İndi qoğum ağrıbə tapılsaydı, gedərdim, baxardım onlara. Yəni, vətənə dönmək istəyirsiniz? Həmişə. Mən indi televizora baxıram, özüm spesialdə tarilka qoymuşam. 9 dənə Azərbaycan proqramı göstərir. Azərbaycan gündə kanallarını, yəni? Ay, sağ ol. Gündə-gündə baxıram. Havanı da baxıram, hər şey baxıram. Ancaq Bakı proqramları baxıram. 40 ildir getmirsiniz Azərbaycan? 40 ildir getməmişəm. Ama istiyorum gelmeyi.
pirdən sonra keşke vətəndən çıxmasaydım, deyir Vasif müəllim. Azərbaycana gəlmək istəyir. 40 ildə üzünü görmədiyi, axtarmadığı, zəng etmədiyi bibilərini, əmilərini axtarır. O zaman mən onları axtarmağa qərar verdim ki, 36 il həyatımı paylaşdığım, sevdiyim, sevgi uğrunda uşaqdan, övladdan belə vaz keçdiyim qadın ki vardı, məni qapı çölündə qoydu və bugün onu da qeyd edim ki, Vasif müəllim bir azərbaycanlı ailəsinin himayəsində yaşayır. Yəni bu yaşında o ailə onlara, ona kömək eləyir, ona baxırlar, mən onlara təşəkkür edirəm. Çox sağ olsunlar ki, nə yaxşı ki, ətrafımızda, çevrəmizdə bu cür belə mərhəmətli insanlar var. Amma bəzən mənə elə gəlir ki, o bu cür həyatı yaşamağı, hansısa bir, yəni istər xoşbəxt, istər bədbəxt və yaxud da ki, peşmançılıqlarla dolu bir həyatı yaşamağı bəzən biz özümüz seçirik. Bəzən biz özümüzü məhkum edirik o həyata. Necə ki, Vasif müəllim özü gördünüz ki, nələrə etiraf etdi? Yaxdan müxtəlif yerlərin adını çəkir. Naxçıvanın Şaxtaxtı, Qıbraq. Mən 2 il orada hərbi xidmətdə olmuşam Sovet dönəmində. Kontinental bir iqlimi var, çox isti, soyuq. Gündüzlər çox isti olur, gecələr çox soyuq olur və orada ancaq yovşan bitir o yerlərdə. Yəni elə bir quraqlıq olduğu üçün yovşan bitir. Və mən düşünürəm ki, mən hələ orada ömrümün 2 ilini keçirmişəm və ömür boyu o yerlərə qayıtmaq istəmişəm mən həmişə. Çünki o yerlərdə çox qəribə bir cazibə var. Qəribə bir insanı özünə çəkən bir qüvvə var. Mən dəhşətə gəlirəm ki, 40 il ömrünü yelə verən bir insan hələ də düşünür ki, bəlkə qayıdım. İnsan taleyidir, çox üzücüdür. Bilsiniz, insan yaşayır və o həyatın, yaşayışın qədrini o zaman bilir ki, geriyə çevriləndə onu dərk eləməyə başlayanda və o həyat yaşananda mənası olur. Mən əlbəttə kömək kim eləyirsə sağ olsun, yəqin Naxçıvanda da hər halda buna əziz olan insanlar var. Yəni, arxa durarlar çünki insanın yaranışı kömək üçündür. Əllər bir-birinə bağlananda kömək yaranır. Alt çənə, üst çənə ilə birləşəndə biz qidanı həzm eləyə bilirik. Ayaq-ayağa dəstək. Ümumiyyətlə, insan bunun üçün yaranıb. Əgər bu yoxdursa, mənası yoxdur. Amma mənim yenə edirəm, bax, bu tale bizim gənclərimiz üçün, bax, sözün həqiqi mənasında ibrət götürüləsi bir taledir. Konkret halda bu insan bəxti gətirməyən bir insan olur. Ona şübhəsiz kömək eləmək lazımdır. O cəhalətdəki vəziyyətdən onu çıxarmaq lazımdır. Onun həyata addımı zaman onun hissi ürəyindən daha yüksəkdə dayanıb. Hissi ağlından daha yüksəkdə dayanıb. O, əgər öz problemlərin ağlından həll etmiş olsaydı, onda bu günə qalmazdı. Bizim bu verilişi hamı izləyir, mən də hamı kimi izləyirəm. Amma mən elə düşünürəm, mən biraz fərqli izləyirəm. Çünki hər bu verilişdə mən dilimin altında bir şeir söyləyirəm. Və elə düşünürəm ki, Allah rəhmət eləsin, Nüsrət Kəsəmənli bu şeiri elə yalnız sizin veriliş üçün yazır. Dərdini suya danışma. Axıb çöllər boyunca dərdli çiçəklər bitirər. Dərdini quyuya danışma, bənd-bənd kəsilmiş tütəklər bitirər. Dərdini mənə danış, dərd qədrini dərdli bilər. Dərdini ulduzlara da demə, uzaqlığın dərdi onlara bəsdir. Dərdini mənədir, ürəyim dərdlərə qəfəsdir. Orada heç kəsin görmədiyi dərd şəklindən sərgi var. Dərdin mənə ərki var. Bu qədər insan ki, dərdin sizə söyləyir. Mən həmişə elə düşünürəm. Bu şeiri oxuyanda bu verilişi düşünürəm. Bu verilişə baxanda bu şeiri düşünürəm. Çox sağ olun. Bilirsiniz ki, bu insanın həyatını hisslərə qurban getməsidir. Mən düşünürəm ki, bunun sevgi ilə heç bir əlaqəsi yoxdur. Çünki insan sevə-sevə də 30 il sonranı düşünüb öz həyatını qura bilər. Hər halda Vasif müəllimin yaxın qohumları onun səsinə səs verəcək. Mənə elə gəlir ki, ola bilər o 40 ildir öz yaxınlarına zəng etməsin, danışmasın, əlaqə qurmasın. Amma 40 ildən sonra da olsa, bu ahıl yaşında vətənə dönmək istəyirsə, yaxınlarının əhatəsində olmaq istəyirsə, onun səsinə səs verməyə dəyər. Və Zülfiyə xanım, mən sizi bura dəvət edirəm və sizin bacınızı bura dəvət edirəm. O cümlədən Nazimin bacılarını bura dəvət edirəm. Çünki bugün iki ailə üçün bizim xəbərimiz var, əziz tamaşaçılar. İki ailə üçün həm Nazimin
bacıları bizə müraciət etmişdi, həm Cəmilənin bacıları bizə müraciət etmişdi və bu ailə neçə illər idi axtarılırdı. Uzun dediyim kimi bir axtarışa başladıq. İrkutskiya və Rusiyanın bir neçə şəhərlərində olduq bu axtarışla bağlı. Amma indi reklamlara çıxırıq, tamaşaçılar, diqqətiniz bizdə olsun. Sən axtarıram da gələn həftə nələri görəcəksiniz? 73 yaşlı Kamil kişini axtaran kimdir? Kim axtarar məni, onu bilmirəm. Yalnız yoldaşınızı sevmişsiniz. Onun üçün studiyaya kim gəldi? Birdən bir Lucia girsə studiyaya. Bu necə, bu sizsiniz? Evet hanımlar, yanımda kaldı. 25 illik ana həsrəti. Çəkiliyorsam dedi, sən öz anam budur. Ananı balalarından kim ayırıb? Bəs ikinci sinifdə necə açıldı bu sirr? Bunlar gələndə, qayıdanda anam deyib ki, bəs mən aparmırsınız. Aynurə üçün studiyaya kim gəldi? Qorxuram. Bir insanın yeri boşdur, əskikdir. Və mən o boşluğu doldurmaq üçün buradayım. 40 il öncə Azərbaycandan ayrılan Səlahəddinin səsinə səs verən olacaqmı? Çox pisdir burada. Əbəy arzumdur ki, mənim qardaşlarım gəldi mənim yanıma. Sabirin yaxınları ona sahib çıxacaqmı? İstəmirəm onların ailəsində süsübət olsun, bəli. Bütün bunlar iyunun 19-u, axşam saat 10-da, Xoş Qədəm Hidayət qızının təqdimatında, Sən Axtarıram-da. Reklamlar bitdi, əziz tamaşaçılar. Siz Oksigen Klinik Xəstəxanasının baş sponsorluğu Karolina Valiant və təbii sakitləşdirici Sidaflor B-nin sponsorluğu ilə verişimizə baxırsınız. Və Zülfiyə xanım, neçə həftədir sizə artıq bizim əməkdaşlarımız zəng edib, hazırlaşın, növbəti həftələrdə verilişə dəvət ediləcəksiniz. Mənə əməkdaşlarımız dedi ki, bura gəlməmişdən öncə ananızın qəbri üstünə getmişsiniz. Elət. Demişsiniz ki, bacımla gələcəm. Cüm axşamsında getdim və anama söz verdim ki, ilvə də çatdıra bilməsəm, amma mütləq qəbr üstünə gətirib sənə ruhu şad eləyəcəm. Zülfiyə, ən çox səninlə yaxın olub, uşaqlar da, bacınız da. Ən çox, bax, bacınız Cəmiləni xatırlayarkən ilk öncə nəyi xatırlayırsınız və deyirsiniz ki, keşkə bu olmayaydı, keşkə onun qəlbini sındırmayaydı. Keşkə o gün olaydı və yaxud. Bəli, olub o günlərim. Sevirəm. İndi sevirəm, çox sevirəm. Yalvaram sizə. Amma onun ümumi, həqiqətən, üç bazı iki qardaş olmuşuq. Bizim ailədə heç bir söz söhbət olmayıb. O qədər mehriban dolanmışıq. Hamımızın da bir-birimizə qarşı çox sevdiyimizdən ləqəblərimiz olub, bir-birimiz o ləqəblərlə çağırıb. Cəmilənin ləqəbi nə olur? Valla, o qədər balaca, belə balaca bulaca idi ki, ona kukla deyirdik, bu qıza qaraca qız deyirdik. Mən isə o qədər kök olmuşam, mən pot olmuşam. Yox, qardaşım İstanbula şomma deyilib, çağırılıb. Azərdə ki, Balaş deyə qonşumuzda biri var idi, rəhmətlik. Balaş deyirdik ona da. Mənasını bilməsi idi. Yəni, o qədər mehriban dolanmışıq. Cəmlənin başına gələsi bu iş də öyledi bu. Anam onun dərdindən öldü, Xoş Qədəm xanım. 10 gündən sonra il idi. Cəmlədən çox əfsanəni istəyirdi. Çünki əfsanə 8-9 il əyaqları millidə qalıb o uşağı. Bəli. Ananızın istəyi ilə bizə məktub yazmışdınız. Bəli, anam ilə yazmışdım. Bugün bura gələndə də... O, ondan xəbərsiz gəlmiş. Niyə məhz ondan xəbərsiz gəldiniz? Niyə? Nə hiss elədiniz? Dözə bilmir o belə şeylər. Əgər
bir pis xəbər olsaydı, qoymayacaq o bax. Baxır bizim verilişimizə. Hər gün. Bizim ikinci bir sujetimiz var, əziz tamaşaçılar, izləyək. Biraz öncə siz Cəmilənin ailəsi ilə birlikdə 2005-ci ilə qədər yaşadığı evi gördünüz. Bax, indi gördüyünüz bu binada isə 2005-ci ildən sonra Cəmilənin qızı Əfsanə, oğlu Suraj və Rəqsanə yaşayır. Amma anasız və atasız. Cəmilənin qızı Əfsanədir. Hansı ki 4 yaşından yataq xəstəsi olub, yeriyə bilməyib 9 il, əziz tamaşaçılar, 9 il bu qız xəstəxanada qalıbdır. Və onun qızıdır, balaca qızı var onun. Mənə yada düşür ki, mənə 4 yaşım var idi bura gələndə. Niyə görə valideynlərin Neftçaladan məhz İrkutskiyə gəldilər? Mənim mamam mənə danışırdı ki, mən ayaqlarım ağrırdı. Biz, harada biz yaşırdı, məhkəmə eləmək olmamışdı. Heç bir müalicəsi olmayıbdı Azərbaycanda. Hə. Mən tasım nağıda mən bilirdim ki, vayenna bəzin olmuşdu Rusiyada. Onun druq olmuşdu. Dedi ki, bura gətir özün evin uşaqları. Məndir, kömək eləyəcəm, sən qızı gəzəcək. Biz, mən tıqılı olmuşdum, yadıva düşür ancaq ki, uji haçan mən bal nisidə olmuşum, biyaz-biyaz yadımda var. Gəzə bilməyərdim. Biyaz yavaş qalmışdı, doktor dedi ki, birinci doktor ki, biyaz çıqan, heç mən dedir kömək eləməyəm. Yaxşı ki, biyaz qaldı ki, gəldi bura, maman qorxmadı, gəldi bura məni bilişdirirdi. İndi gəzirəm, mən işləyirəm, mən... Məhşət avadanlıqları satıram. Bəs digər bacın Rəqsanə? Rəqsanə işləmişdi taksi firmədə dispetçirəm, çox yolda işləmişdi. Sonra uji perspektiva yoxdur, lazım da xəsibəriyəliz oğud, böyüdmək adam kimi. Başa düşür ki, o indi olsun, təzə indi iş istəyir, axtarır. Suraj? Suraj elektrik peşəsinə yiyələnib, indi də hərbi xidmətə hazırlaşır. Əfsanə, bilirsən səni, sizin ailəni, ananı, atanı, qardaşını, bacını kim axtarır? Mən elə gəlir ki, bizi ancaq axtarır Zülü xala, Elülü xala, Həcər nənə. Neçinci ilə qədər siz nənəniz Həcərlə və xalalarınızla, dayılarınızla əlaqə saxladınız? Neçinci ilə qədər? Mama gedmişdi onlara. Haradasa 2001-2002 qod gedmişdi ora. Yəni 2000-2001-ci idi. Aha, Rəqsanələ, Surazla gedmişdi. Nə baş verdi ki, sizin ailədə siz bütün əlaqələrinizi Azərbaycanla kəstiniz? Nə baş verdi? Həyat belə gətirdi. Rəqsanə oradan gələndən sonra mənə danışmışdı ki, Azər dayı onları görməyə şad deyilmiş. Bilirsiniz, elə bir situasiya yarandı ki, düzü mən bu barədə danışmaq istəmirəm. Bunu qohum-əqrəbada hər kəs bilir. Onların köməyinə ehtiyacımız olanda konkret Azər dayımı nəzərdə tuturam. Onun həyat yoldaşı Zenfira xanım dedi ki, sizin öz ailəniz var, bizim öz ailəmiz. Bizə kömək eləmədilər. Bilirsiniz, mən başqa kişinin qızıyam. Nə qədər qəribə səslənsə də, doğma atamla atalığım yaxın qohumdular. Biz çox pis yazmışdıq, düzdürəm. Bunu ploxa jirlik. Mən hələ körpü olanda anam mənim ayaqlarımı müalicə etdirmək üçün həyat yoldaşının doğma dayısı oğluna qoşulub və İrkutsk vilayətinə gedib. Çünki o söz verib ki, məni ayağa qaldıracaq. Axı, mən yeriyə bilmirdim. Bugün mən anamın sayəsində ayaqdayam. Çox təəssüf ki, Nazim anama verdiyi vədləri bizi Rusiyaya gətirəndən sonra unutdu. Anam küçə süpürürdü, dükanda satıcı işləyərək bizə baxırdı. İndi də anam bizim üçün çox əzab əziyyət çəkir. Krasnoyarsk şəhərində işləyib bizə pul göndərir. Anam bizim üçün hər şeydir. Axı, o evadları üçün özünü bədbəxt eləyib, həyatını puç edib. Mama neçin gedmir, ona görə ki, qorxur ki, gələcək. Mən neç bilmirəm, nənənəm hansı yaxşıdır. Siz söz verərsiniz, nənənəm. Yaşayır. Yaşayır. Hə, yaşayır.
Ne ona göre bence. Mamayı severdi. Ama canımı severdi. Şeyleri bilir. Şeyleri olur. Korkurdu hemşe, korkurdu. Ondan korkurdu, istemirdi bilmeci nesi oğlum. İstemirdi cedime ölecene. Tacikistan'a ananız gelip gelirmiş. Hı? Ne alveriyle meşguluydu? Ne getirirdi Tacikistan'dan aparırdı? Həmin vaxtlar Rusiyada vəziyyət çox ağır idi. İnsanlar meyvə tərəvəz üzünə həsrət idilər. Alma, banan, qarpız onlar üçün əl çatmaz idi. Çox uzun növbələr olurdu. Anam Tacikistan'dan meyvə tərəvəz gətirməklə yaxşı pul qazanmışdı. Amma o xəstəxanadan çıxandan sonra gördü ki, atam hər şeyi satıb, pulunu qumarda uduzub, qalanını isə spirtli içkiyə xərcləyib. Heç nəyimiz qalmamışdı. Anamı tanıyan insanlar bilirdilər ki, o üç uşağı ilə çox acınacaqlı vəziyyətdədir. Odur ki, anamın ticarətlə məşğul olmasına yardım edirdilər. Amma atam yenə də pulları içkiyə və qumara xərcləyirdi. Anam etiraz edəndə isə onu möhkəm döyürdü. Yaxşı, anan Krasnoyarskdədir. İş bari doğru gedib. Bəli, işlə bağlı Krasnoyarskdədir. Aydındır. Bəs atan? Atam çoxdan bizimlə yaşamır. Mən deyirəm də ki, mən nə olub bizimlə hamısını danışacağam. Zürü, xala, ruxa. Kim mənə soruşacaq, ona danışacağam. Bizi pis olanda, mən bura gələndə, hə, kömək elədi. Mənim ayaqlarımı hamısı mənə qoydu. Mən gəzirəm, kömək elədim amma. Ancaq bura gələndə başa düşdü işte o, bu başqa mirdi, başqa mir. Mən atamı uzun illərdir ki görmürəm. O İrkutsk vilayətinə gələndən sonra hər gün içirdi, küçələrdə qalırdı. Biz onu gec-gec görürdük. Evimizi satıb bizi internata qoyandan sonra isə bütün əlaqələrimiz kəsildi. Bir neçə il əvvəl hamilə idim. Anam Krasnoyarskda olanda mən burada bir oğlanla tanış oldum və ondan hamilə qaldım. Artıq hamiləliyimin son ayları idi. Qapını bir nəfər polis döydü və atamın şəklini mənə göstərib dedi ki, o dünyasını dəyişib. Mənim bildiyimə görə istintak gedirdi. Çünki aydınlaşdırırdılar, onu öldürüblər, yoxsa həddindən çox spirtli içki qəbul etdiyi üçün vəfat edib. Həmin vaxtlar mənim də çətin günlərim idi. Odur ki, atamın aqibəti ilə maraqlana bilmədim. Onun harada dəfn olunduğunu, istintaqın yekunlaşıb-yekunlaşmadığını öyrənə bilmədim. Çünki həmin vaxt mən himayəmdə olan bacımın, qardaşımın və dünyaya gətirəcəyim körpəmin yükünü daşıyırdım. Başınız sağ olsun sizin. Nazim dünyasını dəyişib, amma çox təəssüf ki, əziz tamaşaçılar, düz indi biz onun məzarının yerini müəyyənləşdirəcəyik. Orada belə deyək, bizim verilişimizin əməkdaşı var İrkutskidə, hal-hazırda bu işin üzərində işləyir. Çünki kimsəsizlər qəbirsanlığında bastırılıbdır Nazim. Harada bastırıldığından məlumat yoxdur dəqiq, yəni bizim axtarışımız gedir. Mən istəməzdim ki, sizə yəni bəd xəbər verim, amma gerçəkliklərdən qaçmaq da olmaz. Amma yenə də başınız sağ olsun, xanım. Ananızın başı sağ olsun. Yəni, bu bir taleydir. Və Zülfiyə xanım, əfsanə deyir ki, mənim anam Krasnoyarskda yaşayır. Siz təsəvvür edirsiniz, 6 il Krasnoyarskda yaşayasan, amma sən öz övladlarının yanına gəlməyəsin. Həqiqətən mi Cəmilə Krasnoyarskda yaşayır, işləyib övladlarına pul göndərir? Amma öz övladlarının yanına gəlmir. Çünki 6 ildə öz övladları ilə görüşmür. Biz Cəmiləni, mən açıqlamayacağım buradan və ekspertlərimdən də xahiş edirəm, tamaşaçılarımdan da məni düzgün anlasınlar. Cəmilə tamamilə, biz yəni Cəmiləni tapdıq. Cəmiləni tapdıq. Onun övladları da bilmir ki, o hardadır. Amma demə Cəmilə, öz övladlarından 2 saatlıq məsafədə bir yerdə yaşayır. Açıqlamayacağım, amma gəlin Cəmiləni dinləyək. Övladları da onu görsün. Övladları da ilk dəfə 6 ildən sonra anasını görəcək. Yəqin ki, qızları Rəqsanə, Əfsanə, oğlu Suraj bizə baxır. O cümlədən siz. Buyurun.
həqiqətən də. Mənə kömək elədi, çox kömək elədi. Mən işlədim onda, evlərə kiftansalar aparırdım ki, zarplata versinlər ev pulları. Sonra mən tez öyrəndim rus dilini. Başladım rusdan danışma, deyirdi, davay, ucu buxalteri işlə. Başladım buxalteri işləməyə, öyrətdi. Vrodi ev verdilər mənə işdən, bir otaqlı ev. Nazib başladı içməyə, içməyə, içməyə. Başladı məni döyməyə. Bütün pulları əlimdən alırdı. Mən işdən sonra o qadın çıxdı, getdi başqa şəhərə. Məni işdən çıxartdılar. Ona görə ki, o işdə komediya çıxardırdı, gəlirdi ora. Pul ver, pul ver. Pul verməsəm, o məni öldürür. Da kansa öldürür. Daha efsanını vurmuşdu. Alırdı əlimdən bütün pulları. Neçə il əfsanə xəstəxanada qaldı? Mən doğrudan getmək istəyirdim. Qardaşlarım gələndə getmək istəyirdim. Əfsanın malcısı lazım idi. 8 il. 8 il əfsanın hər il значит, qıçın gipsə salırdılar, operasiya edirdilər. Potom kamilə dinutsə edirdilər i снова гипсə salırdılar. Через год опять вторую операция edirdilər. Və belə 8 il operasiya elədim. Və Nazim verdiyi sözü əməl etmədi. Baxmayaraq ki, siz bura gələndə o deyirdi ki, uşağı sağaldacam. Getər ki, məni atma, çünki mən səni sevirəm. Amma elə bir neçə aydan sonra artıq o sizi atdı, içkiyə qurşandı, qumara qurşandı və əfsanəni tək başına siz ayağa qaldırdınız. Hətta Nazimdən olan oğlunuzda da belə bir xəstəlik olubdu. Bəli, sonra Rəksana yaxşı, sonra həmin xəstəlik. Sonra başladım Suracı müalicə eləzdirməyə. Suracı toplu. Harada işləyirdiniz? Necə bax bu pulları əldə edirdiniz? Satırdım mirmiyi və zat. Sonra, patom sonra taksi firması açmışdım. Bar var idi. Özümün bar açmışdım. Şu hamısını satırdım. Mən bacınız deyir ki, hətta bir dəfə bir qəzet gətirmişsiniz Azərbaycanda. Orada yazılmışdı ki, milyoner Babaşovların evi yarıldı. Düzdür, mən çox sonra qalxdım, bulaşdım. Daha mən burada meçid o vaxtı yox idi, cerkva. Hər il, hər ay 5 milyon cerkva. Sonra dedduma 5 milyon. 5 milyon işi şkola, treti şkola, kəsəri mənim uşaqlarım orada oxumaq olmuşdu. Mənə elə gəlir ki, Cəmilə xanım, siz qardaşlarınızdan, bacılarınızdan haradasa küsmüsünüz. Bəlkə də sizi onlardan uzaq salan da elə o qəlbinizin sınmasıdır. Mən həmişə ailəmi başa düşmüşəm. Mən dövlət dairədə yaşamamışam. Daha anam, qardaşlarım bilir ki, 3 aylıq. Kanikullar da pambığı yığmışam, qardaşıma kömək eləmişəm ki, buz məni bağışlasınlar. Sınaşın mənim həyatım belədir. Nə qədər onlardan küssəm, incəsəm də, mən onları sərəmini sevirəm. Mənim uşaqlarım da istəmir, düzdürəm. Görmək istəyirəm bacılarımı, anamı. Daha Novruz bayramında niyyətləmişdim. Həqiqətən də Allah var göydə. Niyyət eləmişdim ki, anamdan eşitdim, yaxşı xəbər, bacılarımdan yaxşı xəbər. Distriktim bu. Necə bir yaxşı xəbər, necə bir xəbər? Burada sağdılar, salamatdılar. Əgər siz
Bilmir ki siz haradasınız. Kızınız dedi ki siz Krasnoyarsk'da işləyirsiniz. Hatta evlatlarınızdan belə gizləmişsiniz bunu. Bəli, mən istəməmişim ki uşaqlar darıxsınlar, bilsinlər. İstəmirəm uşaqlarım da bilsin hələlik. Yəqin ki bu 7 ildə sizi ən çox düşündürən ananız olubdu. Əlbəttə ki. Anam və bacılarım, Ülviyyə, Zülfiyyə. Mən onları həqiqətən də çox sevirəm. Həmişə onlar üçün Allaha yalvarıram. Anam üçün, bacılarım üçün, eləcə də qardaşlarım üçün və uşaqlarım üçün. Mənim həyatımı yenidən versəydilər. Mən ancaq öz vətənimdə qalardım. Necə pis olsa da mən öz ana vətənimdə qalardım. Peşman. Bağışlayın beni. Ben peşmanım. Nazim'le nece oldu hayatınız? Nazim'in de yakınları onu aktarır. Haradadır Nazim? Ondan ne haberiniz var? Biz daha yaşaması da o hemşe gelirdi. Bu yemeği atkaz eləmirdik. Efsane, reksane. Daha ben kışkırırdım ki gelme buraya içirsen gelirsen. Məni söyürsün, əfsana rəxsana serumun yazdığı gəlirdi, verirdilər. Deyir ki, bəs tanıyırsan, deyirəm, əlbəttə tanıyıram. Onu deyir ki, vot, papyanka düşüb, laramiya ili atıblar, ili düşüb, mu eto, sledistə vidim. Kartı duman, sən necə başa düşürsən. Onu ata bilərlər, ili o özün, fakt işte o içkidə olmuşdu, biz ona görə bilmirik ki, deyirəm ki, Pastayan içirdi. Mən hardan bilim ki, mən onun uca pişət sinəmirdim. Çoxdandır. Görəsən, harada bastırılıb? Mənim o vaxtı vazmojnostum yox idi ki, mən onu bastırım. Mənə əfsana qızım çox ağladı. Əfsana da mənə dedi, zəngiləmişdi. Deyir ki, mama bəs verə bilə. Deyir onu, biz izvesini nə tər deyirlərsə, Bratskıda... Kimsəsizlər qabirsanlığında. Hə. Deyirəm, qızım, ağlama. Mən 2 ildən sonra gələcəm. Narahat olma. Mən onu torpağa verəcəm. Söz verirəm sənə. Ondan sonra o spokoyçuldu. Deyirəm, indi mənim vəziyyətim. Mən verə bilmirəm indi. Cəmilə xanım, neçə il sonra sizi gözləsin ailəniz? Neçə il sonra sizin onlarla görüşünüz baş tutacaq? Mən söz verirəm ki, zəng eləmək zəng eləyərəm. Siz özünüz bilirsiniz ki, oraya gitmek indi prostata mümkün değil. 2 il yarım hatta. Ona göre ki, mən özüm çok istedim. Eğer benim vazmojnostum olsa, ya birinci uşaqları görüp sonra Azerbaycan'a getirem. Birinci arzum uşaqların yanına, patum anamın. Ana vətənimin yadına. Birinci arzım budur. İstəyirlərsə, istəmirlərsə anamı mən görməliyəm. Mənə heç kəs olmaz. Mənim onun naqalindən düşəcəm. Mənim onun... Bağışlasın mən. Çox istəyirəm ki, anam məni bağışlasın və başa düşsün. Bacılarım. Qardaşlarım... Nasıl siz bilirsiniz ki bizim başka cür uzak olmaz. Nusir onu ben anamın. Siz adet, yendime istiyorsunuz ki ben o adet enenelerin yersiz haksız günahların kurbanı olmuşam. Yəqin ki. Tolga, benim bir neçə aşıfkam olub. Ben o aşıflarımı istemezdim ki olsun benim hayatımda. Vəssalam. Mən həmişə sizi yaddan çıxartmamışam. Bəlkə də burada elə vaxtlar olur ki, Azərbaycan mahnısı oxuyur. Mənim gözlərimdən yaşlar istəyər istəməz dökülür. Bir dəfə yuxumda gördüm anamı. İstəmirəm deyə bağışlayın. Həqiqətən də mənim bir gün yarım gözlerimden yaş almadı. Bir gün yarım. Ben
nakıl edeceğim. Allah'a yalvarırım ki. Allah sana kurban olur. İcazı ver benim anamı görüm. Ayaklarına düşün ki beni bağışlasın. Koy beni anam gözlesin. Yalvarırım sana Allah. Yalvarırım seni, ben onun üzme bağışta varım. O anasının öldüğünü bilmir. Təbii ki biz de o məlumatı vermədi, amma yəni o elə bir yerdədir ki, mənə elə gəlir ki, o yükü, o dərdi daşımağa gücü çatmaz. Yəqin ki siz də bu verilişdən sonra biz sizinlə əlaqə yaradacağıq, bacınızla danışacaqsınız. Sizə də xahiş edirəm ki, o məlumatı verməyəsiniz, çünki bacınız o yükü daşımaq gücünə malik deyil. Amma hər halda, yəni gördünüz əziz tamaşaçılar, məncə heç bir şərhə ehtiyac yoxdur burada. Və sizin də başınız sağ olsun. Allah Nazimə rəhmət eləsin. Biz onun da qəbrinin yerini yəqin ki, yaxın müddətdə sizə çatdıracağıq. Zülfiyə xanım. Xoşqədəm xanım, sizə böyük, böyük, çox böyük minnətdarlığımı bildirirəm. Sizə dünyaya gətirən anan ayaqlarından, əllərindən öpürəm. Sizin qədəmləriniz kimi adınızı yaxşı qoyublar ki, xoş qədəmlisiniz. Sağ olun, təşəkkür edirəm. Şükür olsun Allahın Tanrıya ki, bizə bu xəbəri verdiniz. Həmişə şad xəbər olasınız. Bugünün bircə nəfəsini istəyirdik, səsini istəyirdik. Harda olur olsun. Yəqin ki, qurban Allaha. Sağ olun. Anam yoxdur həyatda, Allah onu bağışlayar. Allah o birisini də rəhmət eləsin, çünki o da istəməzdi belə olsun. Çox sağ olun, mən də sizə təşəkkür edirəm və sizi bilmirəm. Mənə elə gəlir ki, nə olursa olsun bu ailə tapıldı, sizi təbrik etməyə dəyər. Çox sağ olun. Veriliş bitsin, veriliş bitəndən sonra biz sizin bacınızla və bacınızın övladlarına əlaqənizi yaradacaq. Ondan sonraki artıq sizlikdir. Buyurun, alqışlarla sizi yola salıram. Və bu çəkilişlərdə bizə yaxından kömək edən insanlar ki var, mən istəyirəm ki, verilişimizin sonunda onlara da təşəkkür edim. Həm Salman müəllimə özlərin təşəkkürümü bildirirəm. Eyni zamanda Sən Axtarıram'ın bir üzvü, Sən Axtarıram ailəsinin ən dəyərli üzvlərindən biri olan İrkutskda yaşayan Zaura özlərin təşəkkürümü bildirirəm. Bizdən çox işləyirsən Zaur. Bu savablardan sənə də düşür. Allah səni də, ailəni də hər zaman qorusun. Əlirza müəllimə. Əlirza müəllim özlərin təşəkkürümü bildirəm. Ümumiyyətlə, bizim oradakı çəkilişlərimiz zamanı bizə yaxından kömək edən bütün insanlara özlərin təşəkkürümü bildirirəm. Və salam, əziz tamaşaçılar, bir verilişimiz də belə yekunlaşdı. Sadəcə onu deyirəm ki, sevdiklərinizi yanınızdan buraxmayın. Onların əlindən möhkəm-möhkəm yapışın ki, bir gün onların axtarışına çıxmayasınız. Növbəti görüşədək, sağlıqla qalın. Ver, bir umut koy içime.